Bir də hər kəsə salam dəyərlı həmkarlar. Ədəbiyytdən təqdim etdiyimiz sınağın ə, cavablarını və düzgün cavablarını həm də izahını təqdim edirik. Ardını bu gün Azərbaycan dilindən, ə, yəni 11-ci sualdan çalışıb Azərbaycan dili bitənə qədər hamsının izahını deyəcəyik. Biz dünən 8 mətnini, bir də 9-cu, 10-cu sualları dedik. 11-ci sualdan başlayaq. Görək nə deyir. 11-də deyir ki, variantların birindəki cümlədə Keyfiyyət fərqi söz kökündə. E, Ə, miqdar fərqi daha doğrusu miqdar fərqi söz kökündə keyfiyyət fərqinin şəkilçidə özünü göstərdiyi söz işlənmişdir. Amma sizə sual başa düşə nedir? Miqdar fərqi, yəni e, bir sözün kökündən bir hərf düşüb tələffüzə düşüb. Keyfiyyət fərqi nədir? Keyfiyyət fərqidir ki, e, bir hərf yazılışından fərqli tələffüz olunur. Demək həm miqdar həm keyfiyyət fərqi var. Amma kəmiyyət fərqi sözün kökündə, keyfiyyət fərqi isə şəkilçisindədir. İndi variantlara baxaq. A. İnsan əhatəsində olduğu adamlara görünməz incə tellərlə bağlanarmış. Burda ümumiyyətlə bu cümlədə görünməz sözündə görünməz n-m-yə çevrilir, bu var. Amma tellərlə bu bircində də tellərləm var. Ayr-ayrı sözlərdə də, yəni eyni sözdə deyir. B dedi ki, indi bu sətirləri yazarkən düşünürəm ki, İnsan həyatının nə qədə reybədir. Burada da sətirləri, sətirləri var, tələffüz fərqi var, amma keyfiyyət fərqi olan söz ümumiyyətlə yoxdur. Ceydə dedi ki, bəzən tuş tutub getdiyin yol hardan başlanır və səni xaralara aparıb çıxarır. Bəzən tuş tutub getdiyin yol hardan başlanış. Burada da bir keyfiyyət kəmi, fərqi var, keyfiyyət fərqi yoxdur. D də deyir ki, e, salxım söydün zərif kölgəsi ilə sakit sakit axan çay də nə amansız burulğanlar yaradır. Burulğanlar. Burada da kəmiyyət fərqi var, keyfiyyət fərqi yoxdur. Yə baxaq ayrılıq vaxtlarında bu bağlar gərilməyə, qırılan çaman telləri kimi yanıqlı səslər çıxarmağa başlarmış. Ayrılıq vaxtlarında. Bax bu sözdə var. Ayrılıq v axı t. Tərəfsdə t düşür, olur vaq vaxtların da ayrılıq vaxtlarında l da t kimi tərəfsə olunur. Olur ayrılıq vaxtlarında bu bağlar gərilməyə qırılan kaman telləri kimi yanıqlır, səslə çıxarmağa başlamış. Demək, cavabımız olacaq E bəndi. 12. hər üç normanın pozulduğu nümunəni göstərir. Deməli biz 12-ci testdən fonetik, leksik, qrammatik normanın pozulduğu variantı axtarıb tapmalıyıq. Səhifəni çevirək bir dənə. Demərləş normanın pozulduğu variantı axtarırıq. Baxaq A bəndində deyir ki: yazıb burdakı Nərgiz pillekanları sürətlə qalxaraq bir baş dərənin dibinə endi. Diqqətlə baxıb gördü ki, yoldaşları artıq ondan xeyli uzaqdadır. Bəli, elə cavabımız bu olacaq niyə görə? Çünki baxaq burda fonetik norma budur. Dik qətlə bu ikisə q yazılmalıdı, q q olmalıdı. Bu fonetik norma Leksik normanın pozulması burada üzün göstər ki, Nərgiz piləkənləri sürətlə qalxaraq bir baş tərəfin divinə endi. Piləkən qalxıb dərəndib endimək olarmı heç? Burada demək leksik normanın pozulması var burada, qalxıb emmək məsələsində. Və qrammatik norma da budur yoldaşlar, cəmdə də mübtəda uzaqdadılar olmalıdı. İnsan anlayışı bildirən söz olduğuna görə ə, xəbər mübtəda ilə kəmiyyətə görə də uzlaşmalıdı. Ona görə burada cavabımız olacaq A. Digər variantlara da baxaq çünki ya, bilirəm e, rəylərdə yazırsınız ki e, variant deyiləndən sonra digərini oxuma gərək yoxdur amma bəzən çaşqınlıq yaradır ona görə məncə desək yaxşı olar. Validentlərimiz bizə çətinliklərin öhdəsindən gəlməyi öyrədidlər. Burada qrammatik pozulub. Nə vaxt ki onlar müəyyən yaşa çatırlar, e, uşaq olaraq biz e ehtiyac duyduğumuz qayğıya Onlar da ehtiyac duyurlar. Onlar da burada da ayrı yazılmalıdır. Atadan, anadan və oğuldan ibarət olmuş bir ailə haqqındadır bu hekayə. Burada da bu hekayə bular haqqındadır. Yer dəyişmə var. Qrammatik norma pozulub. Atanın ölümündən sonra oğul ananı sığınacağa verməyə qərar verdi. Səbəb vaxtın və səbrin çatışmamazlığı idi. Burada həm səbrin olmalıdı, i səhiti düşməldi fonetik norma, həm də çatışmamazlıq olmalı, çatışmazlıq olmalıdı. Demək cavabımız olur A bəndi. B, C, D, E hərəsində müəyyən bir norma pozulub, amma üç normanın birdən pozulduğu variant yoxdur. 13-ə baxaq. Verilən nümunədəki sözlərin təhlilinə aid fikirlərdən biri yanlıştır. Mən ki bilməz idim nədir məhəbbət, bu sirri sən mənə anlatmadınmı? A-da deyir ki, başqa nitq hissələrini əvəz edən nitq hissəsinə aid sözlərdən dördü ad, biri əlamət bildirən nitq hissəsini əvəz etmişdir. Biz yanlış axtarıq. Başqa nitq hissələrini əvəz edən nitq hissəsinə biz nə düşüncəyik? Əvəzliyi. Demə, əvəziyə aid sözlər soruşub birdən dörd dənəsi ad, yəni dördü ism əvəz elib, biri də sifəti əvəz elib, əlamət bildirən nitq hissəsinə əvəz etmişdir deyirsə. Baxaq indi mən ism əvəz elib şəxs əvəzliyidir. Elməziyim nədir? sual əvəzleyidir. Bu da ism əvəz eliyib çünki isminsaldı. Bu işarə əvəzleyidir, sifəti əvəz eliyir. Sir hansı sev deyirik? Sən, ə, bu da ism əvəz eliyib, mənə, bu da ism əvəz eləyir. Demək bu variant doğrudur. Yəni 4 dənə ism əvəz eliyib. Mən, nədir, sən, bir də mənə. Və biri də əlamət bildirirəm. Bu da ism sifətəvəz eliyib. Demək, A da verilən cavab doğru fikirdir. Biz yanlış axtarıq. B də deyir ki, Hərəkət bildirən nitq hissəsinə aid sözlər təsdiqlənən formada, xəbər şəklində işlənsələr də zamanları fərqlidir. Baxaq görə hərəkət bildirən nitq hissəsi deyəndə nə nəzərdə tutulur? Fel. Demək, fel adı sözlər təsdiyin formadadır, xəbər şəklindədir. Bilməz idim. Baxın bu mən bilməz idim. Bir də anlatmadın mı? E, xəbər şəklindədir istə zaman ama zamanları fərqlidir. Bəli, anlatdın, anlat. Bu xəbər şəklində e, şudur keçmiş zamanda an, amma bilər-bilməz bu da qeyriqəti gələcək zamandadır. Demək bu da doğrudur. C-də dedik ki, qeyriqəti gələcək zamanda işlənən feil, yəni bilməz idi. Birinci şəxsdə olduğu üçün rızı əvəzlənməsi baş vermişdir. Xeyr, baxın, yanlış cavab budur bizdə. Yəni bu yanlışlıq cavabımız olacaq C. -də. Çünki biz bilirik ki, birinci şəxsdə əslində ə, bil, ə, bilməzdim, deməcli bu idi hissəciyinə görə bu rızı əvəzlənməsi olur. Ə, mən bilmərəm, sən bilməzsən, o bilməz. Biz bilirik ki, birinci şəxsdə rızı əvəzlənməsi olmur, amma ikinci, üçüncü şəxsdə olur. Sadəcə idi imişlə işlənərkən rızı əvəzlənməsi baş verir. Ona görə yanlış cavab budur, rızı əvəzlənməsi olan C variantı olacaq düzgün cavabımız. D-də artırıldığı söz və ya cümlənin mənasını gücləndirən nitqsəsə nitqə aid işlənmiş sözlər fərqli məna çalarları əmələ gətirmişdir quvətləndirən ifxəsi ədat, məna çalarları deyir. Mən ki quvətləndirici ədatdır. M da sual ədatıdır. Bu da doğru fikirdir. Y də də inkar feldə qaydaya uyğun tələffüz fərqi olarsa, sözdə anlaşılmazlıq yaranar. Baxın, inkar feldə qaydaya uyğun inkar feldə qaydaya uyğun tələffüz fərqi olarsa. Nədir məhəbbət? Bu siri sən mənə anlatma, dinimə anlatdın, anlatmadın. Burada inkar feil e, burada bilməz idim də var, amma anlatmadınmı sözündə e, baxaq, anlatmadınmı n-dan sonra m gəlib ha. Bu n-dan sonra m gələndə nə olmalıdı qaydaya görə n-nı biz m kimi tərəfsiz eləmərik, m m olmalıdı. Amma baxaq anlatmadınnını m eləsək nə olar burada? Anlatmadımmı, anlatmadınmı? Onda şəxs dəyişər. Yəni bu zaman artıq bu ikinci şəxsdədir, amma Sən anlatmadınmı? Amma m olsa birinci şəxsə çəkilər. Ona görə bu da doğru fikirdir. Bəlliliklə bizim cavabımız olacaq e, 13-cü testdə C variant. 14-cü testə baxırıq. Səsas şəkilçi ilə baş cümləyə bağlı olan budaq cümlələrə aid fikirlərdən biri doğru sayıl bilməz. Həmişə budaq cümlə baş cümlədən əvvəl gəlir. Bəli, səhadin bağlananda birinci Budaq cümlə gəlir, sonra baş cümlə gəlir. Doğru fikirdir. Tabis mürəkkəb cümlənin tərəflərinin birinin tərkibində işlənə bilər. Bu da doğru fikirdir. Çünki tabis mürəkkəb cümlənin tərəflərindən biri özü tabis mürəkkəb cümlə ola bilər və həmin tabis mürəkkəb cümlənin tərkibində də sazə işlənə bilər. Şərt mənalı olur, doğrudur. Budaq cümlənin bütün növlərində özün göstərə bilər. Bu yanlışdır. Çünki məqsəd budaq cümləsini ən azından deyək ki, məqsəd budaq cümləsi həmişə baş cümlə birinci, budaq cümlə ikinci gəldiyinə görə orada işlənməsi demək ki, demə olar ki, olmur. Həm şərt şəklisəm də isə hissəcəyinin şəkilçiləşmiş forması ola bilər. Bu da doğru fikirdir. Ona görə 14-cü testdə bizim cavabımız olacaq D bəndi. Və 15-ə baxaq. Verilmiş cümləyə əsasən doğru fikri müəyyən edin. Doğru fikirləri göstərən əsas və köməkçi cümlələrinə aid olanlara baxırıq. Əsas və köməkçi indikisələ. cümlələrinə aid doğru fikirləri seçməliyik köməkçilərdən yanlış seçməliyik. Doğru fikir əsaslara aidd. Leksik mənasız sualı söz yaradıcılığında iştirakı olur. Cümləz vəzifəsi var. Söz birləşmələrini yaradır. Bu doğru fikirdir. Doğrunu istəyir, əsas leksikselərinə aidd fikirdir. Demək, bir doğrudur. İkidə deyir ki, hamısına məxsus leksik və qrammatik şəkilçiləri olsa da, xeyr. Elə bunun dalın ordoxmağa gərək yoxdur, çünki əvəzlinin özünə məxsus şəkilçisi yoxdur. Əm, Ümumiyyətlə qrammatik şəkilçidə demək olar ki, bir ismin bir də e, sifətin var. Digərlərində yox dərəcəsindədir deyək. Yəni var e, amma yox dərəcəsində demək olar. Yəni sifətdə dərəcələr var, qrammatikdə, sayda yoxdur, zərfdə yoxdur. Onlar ancaq isimləşib ismin şəkilçilərini qəbul edirlər. Üçdə deyir ki, cümlənin söz birləşməsinin yaranmasında müstəsna rolu var. Bəzən morfoloji və sintaktik sualı fərqlə ola bilər. Bəli. Doğru fikirdir. Cümləni və söz birləşməsini yaradan Əsasnətiq hissəsinə aid sözlərdir. Morfoloji və sintaksualda fərqli olur. Məsələn, ta ki yun nə yun isimdir? Morfoloji səhli isimdir, amma yun şal deyəndə necə şal? Cümlədə işlədəriksə, əgər yun şal sözünü, o zaman yun sözünün sintaktik səhli dəyişə bilər. Demək, birdən 3 doğru oldu. Köməsin tiksələrinə baxaq, burdan yanlışı seçməliyik. Yəni yanlış bir hansızsa o doğru sayılacaq. Bəziləri cümlə üzvü ola bilər. Doğrudur, bəziləri cümlə öz müstəqil olmasalar da, məsələn, qoşma qoşulduğu sözlə bir yerdə ola bilər. Bağlayıcı e, içində qalırsa, nəyisə birləşmənin içində olursa, bir ola bilər. Yəni ya, e, doğru fikirdir, amma yanlışə yazıldığına görə uyğun deyil. Beşdəki bəzlərinin düzəltmə növü olmağına baxmayaraq, leksik şəkilçilərinin sayı azdır. Bax bu yanlış, çünki ümiyyətlə köməcil ifadələrin düzəltmə növü yoxdur və onlarda ümiyyətlə leksik şəkilçi olmur. Yanlışdır. Bizə də bu lazımdır. Demək, beşi doğru götürürük. Quruluşca mürəkkəb olan sözləri birçi teps ilə və yarı yazla bilər. Doğru fikirdir. Quruluşca mürəkkəb bəzilər köməcin ifadələrində birçi yazılan, məsələn, bağlayıcılar var, teps ilə yazılan bəh-bəyh nə bilim, e, yəni ədadlar var. Ayrı yazlanda aydın məsələdir. Demək cavabımız olur 1, 3 və 5. Yəni B bəndə olur. 16-ya baxırıq indi. 16. Tabili mürəkkəb cümlələrə aid cədvəldə uyğunluğu müəyyən edin. E, aşağıdadır, növbət səhifədə. Demək, yada saxlayırıq, tabili mürəkkəb cümlələrə aid uyğunluq. Biz ona axtarırıq. Doğru və yanlışa baxırıq. Baxaq, e, doğrular əvəzə. Tabilik bağlayıcılarla bağlanan tabili mürəkkəb cümlələrdə həm baş, həm də budaq cümlə birinci gələ bilər. Bəli. Bilir ki, tabilik bağlayıcının 4 növü var. İkisində birinci baş, ikisində birinci budaq cümlə çıxılır. Yəni bir oldu doğru. İkidə səbəb və məqsəd budaq cümlələrində həmişə baş cümlə birinci, budaq cümlə ikinci çıxdan. Məqsəddə doğru da, amma səbəbdə fərqli ola bilər. Bu yanlışlıqına görə bunu seçmirik. Budaq cümlənin tərkibində işlənən sual əvəzlikləri funksiyasını itirmiş olur. Bu da doğru fikirdir, çünki ə, funksiyasını itirir, artıq sual məzmunu onda qalmır. Demək 1 3 doğrudur. İndi yanlışlara baxırıq. Yanlışlarda bunu seçməliyik. 4-də də ki, yer və kəmiyyət budaq cümlələrində həmişə budaq cümlə birinci gəlir. Bu doğru fikirdir, amma yanlışə yazıldığına görə uyğun deyil. 5-də deyir ki, tabili mürəkkəb cümlələrin tərkibində tabesilik bağlayıcıları işlənə bilməz. Bilər, yanlış fikirdir. Ona görə cavabımızın biri də elə olacaq. Yəni biz burdan yanlışı seçməliyik. Bütün qarşılıqlıq bildirən sözlər həm də əvəzlik qəlblərdir. Bu da doğru fikirdir, yanlışə yazıldığına görə uyğun deyil. Demək cavabımız olur 1, 3, 5, yəni A bəndi və 17-yə baxaq. Nümunələrin birində heç bir şəkilçi qəbilət etmədən cümləz və ola bilən söz işlənmişdir. Çobanın yanıqlı tütəyi daha çağırmır sərinə yamacağa dağa. Burada elə bir şəkilsiz demoloq söz yoxdur. Daha sözü var, amma daha sözü köməkçi diksisi də cümləz və olmur. Mənnə romantikanın nədəki şair köksümdə çırpınan, yanan ürək var. Burda da nə, nə də sözləri var, şəkilsiz olan. Mən sözdə var, mən sözü cümlə izb ola bilər, şəkilsiz də qəbul edə bilər, bu da uyğun ola bilməz. Han ürəyimin məlhəmi zəhr, han həyatımı bitirən xəncərbat cavımız budur. Han sözü xəbər ola bilər cümlədə heç bir şəkilçi qəbul etmədən. Ürəyimin məlhəmi zəhr hanı, həyatımı bitirən xəncər hanı. Deyidi ki, tarix utanmazmı yaratdığından dönüb keçmişinə baxmazmı İran? İran sözdə şəkilsiz bir tarix sözdə ərkisi şəkilli qəbul edib cümləz ola bilər. Və y-də yenə gizli gizli nə ağlayırsan, kimdən öyrənmisən bu halı könlüm. Burada yenə sözü ə, gizli gizli nə ağlayırsan kim? Yəni ə, cavabımız y-də deyil, ha sözü, cavab düzgün cavabımız olur C variantı. 18-ə baxaq. Nümunələrin birində fel quruluşu sadədir öz vətəni üçün heç nəyi əsirgəyə bilməzdi mürəkkəb e, burada görürsən fel deyir bizdə ona görə mürəkkəb deyil son vaxtlar dadanmış dadanmaq sözünə sözün kökü dad dadanmaqdır elə bir nəsə bir dad qalır ağızda bir dad yəni nəsə bir dad qalırsanda dadanıb tez-tez gedirsən ki o dadı ala biləsən düzəltmədi yağış e, yağ səpəliyir səp və səpələ elə şəkilsi var burada düzəltmədi bərk sözündən də bərkimək ikisi də düzəltmədir. Bu sözü eşidəndə necə tutulsa, tutmaqdan tutulmaq bu da düzəltmədir. Udquna da bilmədi, mürəkkəbdir. Uzaqlaşdıqca gözdən itir, get-gedə kiçilirdi. Bax bu cavabımız kiçilirdi sözü. E, quruluşca sadə sayılır. Ona görə cavabımız olacaq E bəndi. 19-a baxırıq, cədvələ əsasən hansı nümunə doğru sayıla bilməz? E, demək, e, Ayə baxırıq. Şəxs əvəzlikləri yer, tərz hərəkət, kəmiyyət sərfləri vəzifəsində işlənə bilər. Doğrudur. Bəli, doğru fikirdir. Qoşmalarla birlikdə işlənərkən, məsələn, mən də sənin kimi düşünürəm deyiriksə tərz hərəkət sərfliyi olur. Bizə gərək deyiriksə yer zərfliyi olur. Sənin qədər yemisham ya sənin qədər burada da kəmiyyət sərfliyi ola bilər. Doğrudur. Biz yanlışı axtarıq. B də işarə əvəzliklər ismi, sifəti, sayı, zərfi əvəz eləyə bilər, doğrudur. Qeyr-mən əvəzliklər qurdluqca sadəcə məmürəkkəb olub bütün nitq hissələrini əvəz edə bilər, yanlışdır bu da çünki bütün əsas nitq hissələrini əvəz eləyə bilər. Bütün nitq hissələrini əvəz eləyə bilməz. Bura doğru yazılıb. Amma bu yanlış fikirdir. Ona görə burada bizim cavabımız olmalıdır C bəndi. D-də təyin əvəzliklər qurdluqca yalnız sayıdodur və daha çox sifəti və zərfi əvəz eləyir, yanlışdır. Çünki zərfi əvəz eləyə bilməz. Yedə də sual öbəzikləri quruluşca sadəcə mürəkkəb olub. Nit hissələrinin hamısını, bu da hamsını əvəz eləyə bilməz. Yanlış, bəli, bu da yanlış fikir, doğrudur. Demək, cavabımız olur C bənd. 20-yə baxaq. Budaq cümlənin müstəqil cümlə üzvünə aid olmadığı nümunəni göstərin. Demək, təbili mürəkkəb cümlədir, budaq cümlə, amma müstəqil cümlə üzvünə aid deyil. Buna baxırıq. Nə vaxt istəsən, o vaxt qaytmağı, nə vaxt istəsən, o vaxt qaytmağı düşünürəm. Ya burda zaman budaq cümləsidir. Yəni tam nə vaxt, o vaxt. Hara getmək barədə düşünürəm? İlk növbədə oranın təbiəti ilə maraqlanaram. Bax, cavabımız olacaq bəyəndə. Çünki burda oranın təbiəti bu 3-cü növ tənis söz birləşməsinin əsl tərəf nitə bura cümlə bu cümlə. Yəni getmək istədim yerin təbiəti ilə maraqlanırım. Buna görə burda cavabımız olacaq B bəndə 20-də cavab olur b. Mənim könlüm müəllimdir, dizim üstü dəbistanı, o şagirdəm ki, öyrəndim siku ilə əlbəni. Təbii sizmirək, o burada o şagirdəm, təyin budaq cümləsi olur. Kimə e, kim dərdimi ishar qıldım istəyib ondan dəva olmalıdır, üzr sayın. Ay da burada səf olub üzr sayın ondan dəva olmalıdır özümdən həm betər dərdə onu müttəla gördüm kimi onu bu da tamamlıq budaq cümləsidir dedi ki gülməgər səxavətimə dünyadan keçəndə bu çatdıb mənə dedi nəyi dedi bu da tamamlıq budaq cümləsi olur 21 nümunələrin birində təsriflənməyən feillərin birində onun üçün uyğun olmayan bir xüsusiyyət özünü göstərir təslemiyən feillərin birində çöktü gözlərimə qatı bir duman taleyi sönəndə nəymir insan burada taleyi sönəndə nə zaman zaman zərfli idi ona uyğun olmayan bir şey yoxdur Artdıqca həyətsizlik olur, el mütəhəssis deyil, hər zülmə dözən canlar nəyəndən, Elay, zülmə dözən burda da feili sifətli təyin vəzifəsindədir. Uyudum bu dünyada nazı nemətə, özüm də bilmədən uyudum şöhrətə. E, burda da özüm də bilmədən feili bağlamadı zəiflikdir. Sənin də bayramın sahibi tələ, gələndədir dedi tələsməli. Bax burda görürsüz gələndədir feili bağlamadı. Biz bilir ki, feili bağlamalar Xəbər vəzifəsində ancaq ümiyyətlə feili bağlama da tərkiblərdə yalnız e, zərfli ola bilər. Amma sənin sənin bayramın tələsəbi gələndədir. Elə bir belə bir cümlə var. İşlənin e, xalq arasında da feili bağlama burada zərf e, xəbər vəzifəsində işlənib. Ona görə cavabımız olur D bəndi. Yaşamaq, yanmaqdır. Yanasan gərək həyatın mənası yalnız ondadır. Yaşamaq, yanmaqdır. İki dəfə feili e, ümiyyətlə bizdən ə fəlil təslim olmayan falan yaşamaq məhdada yanmaqdır da xəbərdir. Demək cavab olur 21-ci cavab testə cavab olur D bəndi. 22-yə baxırıq. Verilmiş frazeoloji birləşmələrdən birinin omonimliyi yoxdur. A, əlif qəddi dal olmaq. Bu əlif bilirsiniz, ərəb əlif başında əlif hərfi, yəni düz qamət mənasında işlənir. Dal olmaqda bükülmək dal hərfi, ərf, əlif ərəb əlif başında bir yaşlanmaq, qocama, yəni belə bükülmək o mənasında işlənə bilər. Bir də əlifqət dərdi düşmək, bir əzab, əziyyət çəkmək, dərdi düşmək mənasında işlənə bilər. Ona görə bunun sinonimi var. Biz olmayanı axtarırıq. E, mısmırğın sallamaq bu elə bir dəndir. Nədənsə mısmırı sallamaq mənasıdır. Bu da cavabımız, amma o bilərlə baxaq, yerində qalmaq bir var. Nəsə o bir şeydən donub yerində qalmaq var. Bir də məsələn kimlərsə iş dəyişmək cəhd edirsə, desə mən öz yerimdə qaldım, yəni işdən iş, işim dəyişmədi. O mənada bunda amonimliyi var. Dizini yerə qoymaq bu da iki mənada amonimi ola bilər. Bir var ki, düşməni məğlub eləmək. Bir də var ki, hətta bir işi düzəldirsən, əziyyətlə düzəldirsənsə, deyirsən, deyirsən ki, məsələn, dizimi yerə qoydum bu işi düzəldənə qədər axırına çıxmaq, yəni o mənada. Bir də ağzını bir yerə yığmaq, yığmaq bir də bunda amonimi var. Bir ə adamları bir yerə toplamaq mənasında, yəni hər kəsi, hamını bir yerə yığıb e, cəməatı sözü bir eləmək, yəni o hamını bir yerə yığıb ağzını bir yerə yığdıq o mənada işlənə bilər. Ə e, bir də e, demək, bir də bir vaxt cəməatın ağzını bir yerə yığmaq, bir də var ki, desən məsələn qarış-quruş bir iş olur. Onun hamısını desən şükür Allah var ki, artıq ağzını bir yerə yığa bilmişəm. Yəni həll eləyə bilmişəm, tam olmasa da kəllələməyə yaxın bir vəziyyətə gətirmişəm. Ona görə test demikdə bizim cavabımız olur B bəndi. Düzgün uyğunluğu müəyyənləşdirərək 23-cü testdə bu il 2 dənə nümunə verilir bizdə. Biz bu nümunələrdən doğru, yanlış, doğru, yanlış hər birinə ayırar var. Bunları müəyyənləşdirəcəyik. Görək nədir. 23 baxırdıq. Demək, düzgün uyğunluğu müəyyənləşdiririk. Burada 2 nümunə verilib. Bu il bahar çiçəkləşmiş ağaclar Bilmirəm nə üçün mənasız olmuş. Elə bil baharda açılan güllər, elə baharda da saralmış, solmuş. Yadında mı bir zamanlar arxımız, qaxplanıq, qax saf sular axardı. Bir oğlan da kağız qayıq düzəldib, qonşu qıza yolluyardı, baxardı. Doğru və yanlış hər ki, bir də ortaq fikirləri var. Baxaq, bir də deyir ki, həm əsas, həm də köməsin qəssələrinə aid sözlər işlənib. Bəli, burada e, məsəl elə bir söz var, köməsin qəssəsidir. Əsaslıq hissəsi də var. <coughs> Amma yadında m, m, burada da var. Həm əsas həm də köməsin qıssası. Demək, belə çıxır ki, bir ortaq fikir olmalıdı. Yəni burada yazılmalıdı. Ona görə bir yanlışdır. İkidə deyir ki, təsəvülənməyən feillərə aid iki söz işlənmişdir. Təsəvülənməyən feillərə aid. Baxıb bu il bahar çiçək açmış, fəlsəfətdir. Bilmirəm nə üçün mənası olmuş. Elə bir baharda açılan fəlsəfətdir. Elə baharda da saralmışdı olmuş. Amma baxaq görək, ikinci nümunədə burada 2 dənə oldu. Yadındadır amma bir zamanlar arxımız. Caq bulanıq, caq sap sular axardı. Bir oğlan da kağız qayıq düzəldib qonşu qıza yolluyardı. Baxar, düzəldi. Burada 1 dənədir. Deməli, bu doğru fikirdir. 2 olur doğru. Yanlışlara baxaq. Təsəllənə fellərin hamısı xəbər şəklindədir. Burada ə, olmuş, mənası olmuşdur, saralmışdır, solmuşdur. Yəni xəbər şəklindədir. Yəni felin zamanlarında işlənib. Görək burada yadında mı bir zamanlar kağlanıq axardı. Kağızı qayığ düzəldib yolluyardı, baxardı, yollayar idi, baxardı. Xəbər şəbində burada da yolluyardı, baxardı. Bu da xəbər şəklində işlənib. Demək bu da ortaq ə, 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 amma yanlışın içində olduğuna görə biz bunu doğru fikir hesab eləyəcəyik. Çünki biz yanlışlara baxırıq əm bir işarə bir sual əvəzliyi işlənmişdir. Buna baxaq. E, demək, içdə işte doğru oldun. Bir işarə bir sual əvəzliyi işlənmişdir. Baxaq görək. İşarə əvəzliyi bu çiçək, e, bilmirəm, nə üçün sual əvəzliyi mənası olmuş. E, elə baharda da e, elə bahar. Elə bir baharda açılan güllər, elə bəli. Burada da bir dənə sual əvəzliyi var. Bir budu, bir də nə üçün sual əvəziyi var. Bu birisi nümunədə görək ə yağ bulanı yağ sap sulara axardı. Qonşu qıza görə burada yoxdur. Demək, doğru fikir deyim. Amma yanlışda verildiyinə görə bu bizim cavabımız ola bilməz. 1-ci nümunəyə aid fikirlər bitdi. Keçə 2-ci nümunəyə, doğruya baxırıq. Məsbət şəkilçili söz ismin adlıq halındadır. Yadında mı bir zamanlar arxımız arxımız yağda gəlirmi? Doğru fikirdir bu. Demək, uyğun biz uyğunluq axtardığımıza görə deməli bu da var. 6-da da 2 dörd sifət, 1 say işlənmişdir dörd sifət. E, yadındamı bir zamanlar arxımız gah bulanıq, gah saf. 2. Bir oğlan da kağız qayıq düzəldib qonşu qıza yoxdur. Demək bu yanlış fikirdir. E, Ağ botu uyğun gəlməyəcək bizə. Yediyə baxaq. 2 isim sifət məqamında işlənib. 2 e, isim sifət məqamında işlənib. Baxaq burda e, saf sular, kağız sözü sifət məqamında işlənib. Bir də qonşu ə konşama isim kimdə sifət kimdə işlənə bilər? Yanlışdır. Ona görə də bu doğru fikir olacaq. E, cavabımızın biri də yəni bu ola bilər. 8-də deyək ki, təslemləyən fel tərkibəminə gətirib kağız qayıq düzəldib. Bəli, tərkibəminə gətirib, doğru fikirdir, amma yanlış yerə yazıldığına görə uyğun sayılabilməz. Və ortaq fikirlərə baxaq. Təslemləyən feillər eyni sintaktik funksiyanın yerinə yetirir. Xeyr, yanlışdır. Çünki burada E, sıfatdı, fəlsəfəti təyin rolundadır, amma burada feili bağlama funksiyasındadır. Ona görə uyğun e, ola bilməz və e, birdən beləliklə burada bizim cavabımız baxaq görək Ortaq fikirlərdə belə demək cavab olur 2 3 5 7. C cavab 2 3 5 7 də bizdə. A, hər ki nümunədə eyni köməkçi hissələr işlənib, bu da yanlış fikirdir. Demək, burada bizim cavabımız olacaq 2 3 5 7, yəni B bəndidir. Düzgün cavab olur B bəndidir. 24-ə baxaq, nümunələrin birində əlavə cümlə izminə aid deyil. Doğru şərtləri buraxla burada. Həm sabah tezdən Hələ gün doğmamış tarlaya bol məhsul dərməyə tələsirdi. Həm sabah tezdən hələ gün doğmamış tarlaya xara tələsirdi, bol məhsul tarlaya tələsirdi. Burda cümlə üzvünə aiddir. Bu gün biz hamımız hər şeyi görürük, lakin nədənəsə susuruq. Bəlkə ona görə ki nə edəcəyimizi, nədən başlayacağımızı bilmirik. Burda heç ümumiyyətlə əlavə yoxdur. Bu gün biz Biz hamımız hər şeyi görürük, lakin nəydənsə susuruq, bəlkə ona görə ki, nə edəyəyimizi, nədən başlayacağımızı yoxdur burada. C dedi ki, çoxdan itirib axtarmadığım dostlarımı, keçmiş tələbə yoldaşlarımı görəndə bir anlıq özümü itirdim, xayal məni çox uzaqlara apardı. Bax cavabımız olacaq bu, çünki çoxdan itirib axtarmadığım dostlarımı görəndə, xeyri bağlama tərkibidir dostlarımı görəndə, keçmiş tələbə yoldaşlarımı da dostlarımı sözün əlavəsi, yəni burada əlavə fəali bağlamı tərkibinin aslı tərəfinə aiddir. Ona görə cavabımız olacaq C bəndi. 25-ə baxırıq, yanlış olanı göstərin deyir. Burda söz, tələffüz, səssay, hərfsay, heca vurğu və ahang. Çapərlənmək, çapərrəmək, xıştrik olmalıdır burda indi qoyub. Səssay 11-də, hərfsay 11-də, heca 4 hecadır, vurğu çapərlənmək son hecadadır və ahangə tabedir. Demək bu doğru fikirdir. Biz yanlış axtarıq. Bey də deyir ki, p di atır. P di yatır. Ə, xeyr, bu elə yanlışdır. Ona görə bizim cavabımız elə olacaq B bəndi. Çünki t-dan sonra r, t-dan r arasında ı hərfi olmamalıdır. Bu yanlışdır. Elə cavabımız da olur. Ə, demək B bəndi. 26-ya baxaq. Bəlkə dilməyəcəkdirsə sözündə hansı şəkilçilərdən istifadə olunub? Baxaq, bax sözün kökü bərk i ə tıl m yəcək desə. Demək, baxaq, inkar şəkilçisi var. Adlardan, felzərdən bəlkənd bərki mək var. Təsirli feili təsirsizə çevirən bərki xeyr, bu yoxdur. Şəxs sonluğu da yoxdur. Təsirsizi təsirliyə çevirən var. Bərki nəyi, bərkit nəyi? Bu var. İdi hissəciyi, idi isə bəli var. Sonra şərt şəkilinin şəkilçisi bəlkə şərt şəkilinin şəkilçisi yoxdur. Şodu keçmiş yoxdur. Məchul növün bərkit bərkədəli var. Qayıdış növ şəkilçisi bərkit bərkət bəlkə bərk də kimsa tərəfinin bu da var. Qayıdış yox. Məchul növün şəkilçisi var, bu yoxdur. Qatı gələcək zaman, acaqacək -acaq var. İsə hissəciyi də var. İcbar növ şəkilçisi yoxdur. Demək cavab olacaq nə? 1 2 5 6 9 11 12 burda yəni cavab E bəndi olacaq. Bəli, 11 12 ilə E. Ona görə də demək burda 26-cı testdə bizim cavabımız olur E bəndi. 27-yə baxaq. Sanki do göy donlu geyinən meşə həmişəki yaşıl meşəlik deyil. Ruhları oxşayan güllər çəklər sanki həmişəki gülçiçək deyil. Nomnedəki fərq tərəfsolundan sözlərin ortaq cəhətlərini göstəririk. Sanki göy donlu geyinən meşə, həmişəki yaşıl meşəlik bu ki, burada fərqli tərəfs burdadır. Oxşayan oxşu yan. Güllər dissəklər, sanki həmişəki gül çiçək. Birdə budu, 3 dənə demə fərq tərəfsolundan söz var. Orta cəhətə baxarıq, eyni cümləyə funksiyasını daşıyırlar. Xeyr, əsas biri təyin, ikisi xəbərdir. Hərəsində yalnız bir yerdə fərqlədirsə rast gəlinir. Bəli, cavabımız budur. Çünki meşə, l i x istirik, meşəli, oxşuyan, gül çiçək. Demək cavab olacaq 27-ci testə cavabımız olacaq B bəndi. 28-ci test doğuşarlarına aitti. Bilirsəm deyə diləndim. Məndə ləçəklər ağaq bax bir gülün əseriyəm. Sonra dərindən nəfəs alaraq nə müddətdir onun eşqi məni divana edib deyə köksünə törtdi. Braxılmış duruşları müəyyən et və hansı sözlərin böyük hərflə yazılmalı olduğunu göstər. Duruşlarını qoyaq. Əvvəlcə bilirsən bu başdan vasitəsinifdir, böyük hərflə yazılmalıdır. Burada vergül tire qoyulacaq. E, Dəyə dilləndi, yenə də vergül tire. Mən də ləçəkləri ağaq ağ, bax bir gülün əsriyəm. Burada da yenə vergül tire. Sonra dərindən nəfəs alaraq qoşa e, də, nəfəs alaraq vergül tire. Nə müddətdir? Onun eşki məni divana edib ver gül tr deyə köksünü ötürdü verilmiş nümunədə hansı sözün böy. Deməli burada birinci cümlənin biri bitib bilirsənmi deyə dilən. Mən də ləçələr ağ bax bir gülün əsiriyəm. E, və sonra dərindən nəfəs alaraq nə müddətdir nə müddətdir e, alaraq dedi. Böyük hərflə yazılmalı sözlər mən gülün bir də nə gülün əsiriyəm e, ağ bax bir gülün əsiriyam. Burada gülün sözü m, böyük hərflə yazılmalıdır, çünki xüsusi isim kimi verilib, insan anlamında istifadə olunur. Və e, böyük hərflə yazılmalı söz gülün sözüdür. Və baxaq görək buraxılan dorğu şəkillər nədir? Dırnaqlar var, buraxılıb, vergül buraxılıb, sonra sual yoxdur, nida yoxdur, bir də tire işarəsi buraxılıb. Demək olur 2, sonra 6 6 dənə b 5 dənə y sayını soruşur buradan. Yəni də vaxt çox gedir deyənə mən 6 dənə vergül var burada. Bir də 5 dənə də tire işarəsi ilə burada istifadə olunub. Ona görə cavabımız olur A bəndidir. 29-da qruplaşdırın. İzahat, əmr, anons, bir də annotasiya sənədlərə aiddir. Mənası qeyd aparmaq, əlavə etmək deməkdir. Qısa şəkildə məzmunu bu annotasiyaya aiddir. Deməli 4 olur A kütləvi bildiriş deməkdir. Kütləvi bildiriş də nəyə olacaq? Bu da olur 3-ə 3-ə gedir B, yəni anonsda kütləvi bildiriş. Hər hansı bir məsələni vəsaitəni ətraflı aydınlaşdırmaq deməkdir. Bu da izahata aiddir. Deməkcə izahatdır. Bir işin yerinə yetirilməsi üçün göstərişi özündə əksəttir. Bu da 2 D-yə aiddir. Demək olur nə? 1 e, demək C-dir. 1 C 2d, 3b, 4də a cavabımız olur c bəndi. Nəhayət son 30-cu suala baxaq. Yanlış fikri göstərin. Durğu şərtləri iki funksiyanı yerinə yetirir, ayrıcı və fərqləndirici doğrudur. Hər bir durğu şərtinin işlədilməsi müəyyən məqsədə xidmət edir, doğrudur. Bəzi durğu şərtləri qoşa işlədilir, doğrudur. Məsələn, mötərzəti bunlar qoşa işlədilir e tırnaqlardır. Dilçilik elmin duruş hallarının öyrənilməsinə xas olan xüsusi bölməsi punktasi adlanır. Bu da doğrudur. Tire durğu işarəsindən mür, mürəkkəb sözlərin yazılmasında, xeyr, o mürəkkəb sözün yazılmasında işlədilən devt işarəsidir, tire işarəsi deyil. Ona görə doğru cavabımız olur E. Bax beləliklə Azərbaycan dilindən olan sualların izahına telədik. Növbəti e, video dərsimizdə biz ədəbiyyat suallarının izahını verəcəyik. Hələlik bu qədər. Sağ olun.